Stepanakert'ten ayrılanda adam deli olur. Her yerde, yolda Azerbaycan bayrakları var. Axaraz Yeni Sabaha istinadən haber verir ki, bunu Qarabağdaki separatçı rejimin parlamentinin deputatı Metaxe Akopyan sosial şəbəkədə yazıb. Stat, yolda 3 Azerbaycanlı sakit ve rahat şekilde böyürtgen yeyir. Şuşa tamamıyla məhv edilir, değişilir. Dəhşətə gəlirəm və başa düşürəm ki, mənim Şuşam bir daha əvvəlki kimi olmayacaq. Ruhum bir daha orada olmayacaq. Qazançetsoc, Qazançı kilsəsini nəzərdə tutur. Yavaş-yavaş yox olur. Siz, Arayik və Nikol, asfalt çəkirsiniz. Öz millətinizin başına bir çəkic atırsınız və onları xilas edəcəyik deyərək aldadırsınız. Statın sonu.